Bəli, deməli bizlə telefon xəttində Demokratik İnkişaf Partiyasının, Demokratik Dəyişim Partiyasının sədri Əli Mustafa'dır. Əli bəy, xoş gördük. Akşamınız xeyir, Sərbəz bəy. Yəqin ki, mövzunu bilirsiniz. Tehranda olan üçlərin görüşünün mahiyyəti, perspektivi, ümumiyyətlə gizlinləri, ehtimal olunan orada jestlərdən siz o şeyləri daha yaxşı bilirsiniz. O jestlərdən nə anlaşılır? Ümumiyyətlə bizə, regiona, Cənubi Qafqaza xüsusən də əhəmiyyəti var mı, yox mu, yoxsa bu boş bir görüşmə oldu? İndi sizdən əvvəl danışanların dediklərindən belə çıxdı ki, əhəmiyyətsiz və nəticəsiz bir görüş olub. Siz nə deyirsiniz? Təşəkkür edirəm Səbu bəy. Mən düşünmürəm ki, Türkiyə Cumhuriyyəti boş bir görüşə getsin, yəni hələ boş getsin. Əslində burada İranın və Rusiyanın durumu bəllidir. Bu gün onlar Təzyiq altında. bu ya digər formada beynəlxalq təcridi yaşayırlar. Onlar üçün bəlkə də hansısa bir görüş falan əhəmiyyətli ki, sadəcə olaraq ən azı öz daxili auditoriyalarına desin ki, bax görürsünüz biz hələ də beynəlxalq münasibətlər sistemində bir aktor olaraq varıq. Amma Türkiyə düşünürəm ki, bu məsələdə çox ciddi bir avantaj üçün çalışdı. Bu da deməli Suriyadakı vəziyyətlə bağlı idi. Burada Türkiyənin nümayəndə heyətinə baxsaq, burada Müdafiə Naziridir, Türkiyənin kəşfiyyat ki, mitin rəhbəridir, Hakan Vidanın iştirakı idi, təbii Xarici İşlər Naziri idi. Yəni bu tərkiblə, bu ekiblə Türkiyə hər görüşdə iştirak etdi. Müstəsna əhəmiyyətli görüşlərə, yəni bir qayda ora bu mitin rəhbəri qatılır. Bu da məncə daha çox Suriya ilə bağlı idi və Suriyada Sayın Erdoğan bir mənalı şəkildə terror PKK, PYD terror örgütü təşkilatlanması, xüsusilə Minbic-də qeyd olması ilə bağlı bəyanat verdi və Türkiyənin əslində mesajını çatdırdı. Və eyni zamanda həm də onu bildirdi ki, yəni bu terror örgütünün formalaşmasında o İranın və Rusiyanın da yəni rolunu əslində qeyd elədi və eyni zamanda onlara da mesaj verdi ki, yəni biz oranı təmizləyəcəyik və siz də bunu nəzərə alın əslində. Məsələn də Türkiyənin yanında olmalısınız. Yəni, indi dünyada təcrid vəziyyətini yaşayan Rusiya üçün bu kifayət qədər ciddi jest idi. Orada maraqlı bir başqa bir epizod da oldu. Bu vaxtilə Moskvaya gedəndə Erdoğan Putini gözləyirdi. Bu dəfə də Putin Erdoğanı gözlədi. O da dünya mediasında çox ciddi əkibəndirdi. Bəli. Hər halda bu maraqlı jest idi. Bəlkə də təbii olaraq alınmışdı. Bəlkə də elə alındı ki, hər halda Türkiyə dövləti öz onurunu qoydu ortaya. Demə bütün hallarda təbii ki, bizim üçün daha çox önəmli olan qardaş Türkiyənin maraqlarıdır, çıxarlarıdır. Məncə Suriya ilə bağlı Türkiyə özünün çox ciddi maraqlarını, belə deyək də o qırmızı xəttini ortaya qoydu və qarşı tərəfin də hər halda reaksiyasına anlaşılan oldu ki, onlar Türkiyənin burada maraqlarını başa düşürlər və yəqin ki, Türkiyə buraları təmizləmək, bu terror qruplaşmalarından buraları təmizləməyə başlayanda onlar ən azı Türkiyənin qarşısında olmayacaq. Yəni bu baxımdan əhəmiyyətli sayıla bilər. Əslində o Astana görüşünün davamı idi. Astana razılaşmasının davamı idi. Yəni bu baxımdan Türkiyə konkret olaraq hər halda öz ətrafının, öz milli təhlükəsizliyi ilə bağlı olan ətrafdakı məsələləri daim gündəmdə saxlayır və bu gündə Suriya çox önəmlidir. Bundan başqa orada Suriyanın ərazi bütövlüyü məsələsinə də toxunuldu. Bu da çox vacibdir, çünki Suriyanın parçalanması regionunda bir qədər də nəvizlik yaradır, Türkiyə üçün də müəyyən təhlükələr yaradır, risk yaradır. Hər halda bu məsələdə Rusiyanın, İranın da maraqlarında Türkiyənin ərazi bütövlüyü məsələsi var. Yəni, mən hesab edirəm ki, Türkiyənin xarici siyasətində mühüm istiqamətlərdən biri əlbəttə Suriyadır. Və onu da deyək ki, Suriyada Türkiyənin mövqələri nə qədər güclü olarsa, Suriya sərhədləri nə qədər çox təhlükəsiz olarsa, əlbəttə Türkiyənin Güney Qafqazda da fəaliyyəti üçün bir o qədər əlverişli şərait yaranır. Yəni, strateji olaraq mən hesab edirəm ki, bu Türkiyənin orada əldə etdiyi uğurlar gələcək üçün, yəni Güney Qafqaza da müəyyən uğurlar mədəliyir. Amma eyni zamanda həm də Türkiyə getdikcə
global oyuncu olarak ciddi beynəlxalq dəyərli münasibətlər sisteminin aktoru olarak gündəmdədir. Bu da önəmlidir. Yəni biz baxırıq NATO toplantısında Türkiyə var. NATO-nun genişlənməsi məsələsində Türkiyənin sözü keçərlidir. Və bu toplantıda da bu Tehran görüşməsində də Türkiyə öz maraqlarını və hədəflərini çox belə bir mənalı şəkildə ifadə etdi. Və Rusiyanın İranın da tövrü əslində onların da yəni bir növ razılaşması, yəni başqa əslində onların variantı da yox idi, seçim də yox idi. Çünki istər istəməz bütün dünya terrora qarşıdır. Onlar gizlində bu terror təşkilatlarını təşkilatlandırsalar da, maliyyələşdirsələr də, bu və ya digər formada PKK-nın, PYD-nin, EPG-nin formalaşmasında iştirak etsələr də, hər halda Türkiyə məsələni açıq qoyur, məsələni bir növ legallaşdırır və onlar da burada təbii ki, özlərinə lazım olan o belə deyək, mesajları almış olurlar. Yəni, bu baxımdan mən hesab edirəm ki, önəmlidir. Yəni, mən Azərbaycan-Türkiyə maraqlarını ayırmıram, Türkiyənin uğuru. Hətta xırda bir uğuru bizim üçün önəmlidir, əhəmiyyətlidir. Bu baxımdan hesab edirəm ki, bu görüşün, yəni bizim qardaşımızın, müttəfiqimizin hər hansı bir uğuru bizim də uğurumuz sayıla bilər. Çox sağ olun. Əli bəy, bir sual da verim. Bu Rusiyanın hazırda sıxıntıda olduğu, hər tərəfdən embargoya məruz qaldığı bir dönəmdə bu Tehran görüşünü bəziləri nəfəslik kimi də sayır və bayaq deyəsən Ərəstun Oruçlu dedi ki, 7 aydan sonra ilk dəfə idi ki, Aşqabada gəldi dalınca, yəni hər yerdən təcrid olmuşdu, indi də Tehrana gəlib. Bu məsələdə mən narahat edən bir xətt var ki, Çin bu görüşlərə qoşula bilərmi? Yəni Çin biraz tərəddüd edir, bu barədə sizin də açıqlamanız var idi, çox tərəddüd edir, sanki neytral qalmaq istəyir, mövqeyi bəllidir, amma neytral qalmaq istəyir. Sizcə bu görüşmələrə, məsələn bu üçlüyə Çin də qoşulub dördlüyə ola bilərmi? Belə bir təhlükə varmı? Xeyr, düşünmürəm. Çünki bu üçlüyün əsas alanı Suriyadır. Yəni bu üçlü, bu format Suriyadakı vəziyyətlə bağlıdır. Gerçəklikdə ondan ibarətdir ki, Suriyada bütün dörd, ən azı formal olaraq dörd əsas güc var. Suriya var, İran var və Türkiyə var. Əlbəttə, Əsəd rejimi var və müəyyən qədərində Amerikanın orada olduğu deyilir, iddia olunur, amma Amerika, yəni Amerika Birləşmiş Ştatları bəzən orada mövcudluğunu rəsmi bildirir, bəzən bildirmir. Amma fakt odur ki, bugün İranın Suriyada böyük gücü var, hətta bəzən onun orada təsir imkanları 70%-ə qədər qiymətləndirilir. Söhbət orada yəni Əsədin gücündən gedir, Əsədin gücü İranın gücüdür. Burada daha doğrusu Rusiya öz silah sursatı ilə, S-400-ləri ilə, Suriyanın hava məkanına nəzarəti ilə, raketləri ilə və bazaları ilə iştirak edir. İran isə özünün quru qüvvələri ilə, qoşun ləşkəri ilə iştirak edir. Amma eyni zamanda bu PKK-nın, PYD-nin təşkilatlanmasında da İran açıq və gizlin rol alır. Onların, ümumiyyətlə, biz bilirik ki, İranda da bunların təlim bazaları var. İran çox təəssüf ki, həm PKK-nın, həm də ermənilərin silahlanmasında, nə bilim, eğitim keçməsində iştirak edilir. Hər halda bu baxımdan əhəmiyyətli bir məsələdir ki, Rusiya açıq məsələni qoyur. Yəni İrana da, Rusiya da deyir ki, əgər biz Suriyada o, belə deyək də, bu problemləri, prosesləri birgə tənzimləyiriksə, tərəfdaşıqsa, onda siz burada düz oynayırsınız. Yəni bugün Türkiyə ərazisində İranın hər hansı bir təxribatı, Rusiyanın Suriyadakı hər hansı bir əməlləri artıq başqa yöndə olarsa, bu Türkiyənin əlini gücləndirir. Çünki Türkiyə məsələləri çox açıq qoyur, dürüstcə qoyur, problemin üzərinə gedir, kimin orada hansı rolu var, onu açır ortaya qoyur və əsas da hədəf terrordur. Əli bəy, bəs... Çin, düşünürəm ki, bu məsələdə o qədər də maraqlı görünmür. Düzdür, Çin bugün qlobal aktyordur, yəni Amerika Birləşmiş Ştatları Rusiya qədər, hətta Rusiyadan bir qədər də artıq daha böyük dünyada söz yiyəsidir, amma Rusiya daha fərqli olaraq Çin daha çox bugün iqtisadi məkanda. Daha çox, belə deyək, dünyanın o maliyyə sistemində, pul qazanma müstəvisində güclüdür. Eyni zamanda təbii ki, Çinin bir çox məsələləri maraqlı, xüsusilə bu İpək yolu, bir yol, bir kəmər projesi, yəni bu güc dövlətlərinin ərazisindən keçir və s. Ona görə bu da bu əlgər məsələlərdə Türkiyənin, Azərbaycanın, digər güc dövlətlərinin maraqlarını nəzərə almaq zorundadır. Amma digər tərəfdən də Çin həm də bir şeyin fərqindədir ki, bu Ukraynada Rusiyanın zəifləməsi bu və digər formada Çinin də xeyrinədir. Yəni, çünki Rusiyanın səhər parçalayacaqlarsa, ərazilərini bölüşdürəcəksə, orada Çinin də gözü var.
Çin'in de Evet. orada umacakları var. Galiba böyle O herhalde. bakımdan tebrik ki Çin eyni zamanda ben günlerde rast geldim ki bu ikinci yarım milli neticelerinde Çin'de bir müdahale məhsulun xeyli geriləməsi var. Yəni bu gün Qərbin, Amerikanın, Avropanın Çinlə ticarətinin zəifləməsi əlbəttə Çinin iqtisadi maraqlarına çox ciddi təhlükədir. Ona görə də Çin İran və Rusiya məsələsində hansısa alanlarda onlarla əməkdaşlıq edir, müttəfiqlik edir. Amma Suriya məsələsində deyil. Aydın diyor. Mən sadəcə Çin ona görə dedim ki, Zəngəzur dəhlizi, hətta bizim müharibə başlamamışdan əvvəl belə bir söhbət gəldi. Zəngəzur dəhlizi hamıdan çox Çinə lazımdır. Çünki o daha qısa yolla Avropaya öz mallarını daşımağa görə. Biraz ona görə dedim ki, ola bilərmi burada? İndi dediyinizdən anladım ki, Rusiya ilə bir ola bilmir. Və bir də o dediyinizi... Buyurun, buyurun. Bəzi məsələlərdə Çinlə, Amerika'nın, Amerikanın, bəzi məqamlarda Çinlə Rusiyanın əməkdaşlığı, tərəfdaşlığı var. Eyni zamanda İranla Çinin də bir çox məsələlərdə təbii ki, maraqları üstə düşür. Amma bu Zəngəzur məsələsində məsələn Çinlə İranın maraqları üstə düşmür. Çünki Zəngəzur koridorunun alternativi İran ərazisidir. Yəni Zəngəzura görüb İran açıq və gizli formada mane olur, müqavimət göstərir. Bəzən öz ərazisini təklif edir, bəzən gizli formada. Yəni bax bu məsələdə əlbəttə Çin üçün əhəmiyyətli olur ki, bu koridor açılsın, Çin öz malını satsın. Amma eyni zamanda İran da deyir ki, əslində o yol elə İran üzərindən necə ki var, davam eləsin. Yəni bu məsələlərdə bəzən onların maraqları üstə düşür. Hansısa məsələlərdə birgədirlər, əməkdaşlıq edirlər. Hansısa məqamlarda İran və Çin bəzən də rəqib ola bilirlər. Bu məsələnin bu tərəfləri də var. Yo, bu o məsələni təsdiqləyirəm ki, doğrudan da bu İranın Kürdistan astanı deyirlər də vilayəti var və onu getdikcə İran genişləndirir. Urmiya gölünün qurudulması da o amaca xidmət edir ki, orada hardasa bir 8 milyon, bəziləri hətta deyir 12 milyondan çox Azərbaycan türkü var. Oradan yavaş-yavaş uzaqlaşsınlar ki, Kürdistan böyüsün və Türkiyədə də bir mənalı şəkildə çoxlar deyir ki, məsələn, konkret olaraq Şırnaqda terrorçuların silahlanmasına, müəyyən qədər Diyarbəkir və digər yerlərə də gedir. Əsasən Şırnaqda terrorçuların silahlanmasında İran birbaşa rol oynayır. Gizli şəkildə ya bəzən dolayı açıq şəkildə. Yəni bunu siz dediyinizə görə deyirəm ki, yəni doğrudan da bu məqsəd orada nə bilim, Kürd dövlətinin yaranmasında maraqlı olmaqdır. Hətta özündəki Kürdistan da verək ki, təki belə deyim, Türk dünyasının arasında bir sərhəd olsun, bir yeni münaqişə olsun. Doğrudurmu? Məsələ oradadır ki, bu Kürdistan məsələsində İran bəzən maraqlı tərəf kimi çıxış etmir. Çünki o başa düşür ki, bu onun özünün də ərazisinin bir hissəsi səhər itirilə bilər ərazisinin. Amma eyni zamanda həm də bəli o terror qruplaşmasının formalaşmasında, eğitim keçməsində, silahlanmasında həm də iştirak edir. Görünür, yəni bu bir regional dövlət olaraq, regional aktör olaraq bu proseslərdə iştirak edir. Həm də ola bizim bu və digər formada, yəni bu onun daxilinə belə deyək də girir, yəni o PKK-nın falanın o hərbi hissələrinin eğitimində iştirak etməklə orada özünün də bir özünə bağlı olan müəyyən qüvvələrin də onu bir növ təmin edir ki, lazım olanda o proseslərə içəridən müdaxilə etsin. Yəni sadə oynamır, əslində çox mürəkkəb oynayır. Yəni bir tərəfdən indi xatırlayırıq vaxtilə bu İraqın bu Kərkük namusundan bağlı İraq hükümətinin attığı adımlarda İran demək olar ki, o məsələdə İraq hökumətini dəstəklədi. Amma eyni zamanda İran həm də PKK ilə işləyir, həm də lazım olanda İraqda mövqelərini gücləndirir, Suriyada bir Şiə çoxluğunun, Şiə hakimiyyətinin güclənməsində iştirak edir. Bu və digər məsələlərdə Türkiyə ilə sanki bir yerdəymiş kimi çıxış edir. Yəni İran sadə bir şey eləmir, o qədim İran dövlətçiliyi deyək də belə bir var ki, o baxımdan çox palyarlı oynaya bilir. Bəzən üzdə bir cürə, altta başqa cürə davranışlar. Məsələn, bir tərəfdən bizim ərazi bütövlüyümüzü müdafiə edir, amma digər tərəfdən ermənilərə kömək edir, onlara maliyyə yardım edir, nə bilim, maddi dəstək verir, ərzaq verir. Yeri gələndə, bax, nə bilim, o ermənilərin də o müəyyən o hərbi şəhərin hazırlanmasına, eğitim keçməsinə dəstək olur. Yəni, İran belə çox variantlı oynayır o
məkirli siyasətini həmişəki kimi davam etdirir. Ona görə də mən düşünürəm ki, bu məsələdə də, yəni o istəyir ki, PKK üzərində onun nəzarəti olsun, amma eyni zamanda o məsələ ciddiləşəndə İran ərazi bütövlüyünə təhdid olanda, o yəqin ki, orada artıq İraq və yaxud da Türkiyə hökuməti ilə bir mövqədən çıxış edir, Suriyə ilə bir mövqədən çıxış edir. İndi Suriyadakı PYD-nin formalaşmasında da onun əli var. Bizdin və açıq formada iştirakı var. Amma eyni zamanda Suriyanın ərazi bütövlüyünü də dəstəkləyir, çünki o istəyir ki, orada Əsədin hakimiyyəti olsun. Yəni, bax, bu, ola bilsin, o sadə, səmimi insanların anlamadığı bir dildə İran öz siyasətini aparır. Əli bəy, yəni, həm bu tərəflərdir, həm qarşı tərəflərdir. Sonuncu sual da verim. Qələndər bəy, o ilk onunla söhbət elədik. O bir fikir səsləndirdi ki, Rusiya maraqlıdır ki, Ukraynada belə deyək, maraq məğlub olsun. Yəni, Ukraynadan geri çəkilsin və əsas gücü versin Cənubi Qafqaza. Yəni, Rusiya qərbdən imtina edib şərqə tərəf gələrmi sizcə? Yəni, Qafqazda onun maraqları Ukraynadan o qədər mi güclüdür? Siz nə deyirsiniz? Yox, məsələ belədir ki, Rusiya hansı alanda, hansı coğrafiyada güclüdürsə, orada olmaq istəyərdi. O baxımdan Güney Qafqazda o daha güclü ola bilərdi, daha uğurlu əməliyyatlar apara bilərdi. Amma böyük güclər də Ukraynanın, Rusiyanın zəif olduğunu bildilər və proses elə istiqamətləndir ki, Rusiya Ukraynaya girdi. İndi o Ukraynadan çıxsa da məğlubiyyətdir, qalsa da məğlubiyyətdir. Ona görə bəlkə də istəyər oradan çıxsın, burada, yəni belə deyək ki, oradakı məğlubiyyətin əvəzini buradakı qalibiyyətin əvəzləsin, amma bunu edə bilməyəcək. Yəni beynəlxalq güclər Qərb, NATO buna imkan verməyəcək. Və Ukrayna hər gün güclənir və Ukraynada Rusiyanın hər gün məğlubiyyəti onu məcbur edir ki, o daha çox ora silah-sursat aparsın, daha çox ora əlavə qüvvələr yeritsin. Yəni Rusiya başa düşür ki, Ukraynadan böyüyün çıxıb qaçsa, rüsvay olur. Ondan sonra hansı istiqamətdə uğur qazansa belə artıq o məğlubiyyət, o biabırçılığı kompensasiya edə bilməyəcək. Digər tərəfdən də artıq orada o Ukrayna o qədər zərər vurub ki, hətta böyüyün çıxmaq istəsə belə, yəni o əl çəkmək istəsə belə, Ukrayna onu əl çəkməyəcək. Ukrayna onu dalınca girəcək Rusiyanın içərisində. Rusiya bunun fərqindədir. Ona görə artıq o ilişib Ukraynadan çıxa bilməyəcək, o məcburdur getsin. Getdikcə də qan itirəcək, getdikcə də gücü zəifləyəcək. Və mən düşünürəm ki, Ukrayna Rusiyanı bitirəcək. Ukrayna əslində dünyanın Rusiyadan xilas olması üçün ən mükəmməl bir poligondur. Çox, belə deyək, uğurlu seçilmiş. İndi bəlkə Allah Tala'nın bir lütfüdür dünya üçün. Çünki Ukraynadan əlverişli bir coğrafiya ola bilməzdi ki, Rusiyanı belə məzlum bir vəziyyətə salsın, məğrub bir duruma salsın. Bu proses də gedir. Yəni oradan qopa bilməyəcək. İstəsə bir oradan çıxa bilməyəcək. Hətta belə Rusiya atəşkəs eləsə belə Ukrayna cavabını verəcək. Çünki Ukraynanın şəhərlərini dağıdıb, ərazisini işğal edib. Ukrayna artıq bir mənalı deyir ki, biz Donbası da qaytaracağıq, Kırımı da qaytaracağıq. Yəni o halda Rusiya onları necə qoyub qaçın gələcək? Yox, nəinki Donbası, Kırımı, nəinki. Nəinki Donbas Kırımı, hətta Rusiya ərazisində olan bəzi bildiyiniz kimi şəhərlərə, vilayətlərə də iddia aldı Ukrayna. Yəni, Rusiya hücum eləmək və torpaq almaq fikrində olduğu bir halda indi tərsini gördü siz demişkən və bu da ona dəlalət edir ki, doğrudan da Rusiyanın ərazisində girə bilər, əgər Qərb buna yaşıl ışıq yandırsa. Məsələ də oradadır ki, o sonraki mərhələnin işidir. Hələlik Qərb maraqlıdır ki, Ukrayna müdafiə olunsun, tədricən güclənsin və Rusiyanı sıxışdırıb öz ərazisindən çıxarsın. Amma o Rusiyanın oradan sıxışdırıldıqca, çıxarıldıqca Rusiyanın təbii ki, atacağı addımlar Ukrayna üçün əlavə əsaslar və bəhanələr verəcək ki, o Rus ordusunun dalınca Rusiyanın öz içinə girsin. Yəni bu biraz zamanla, yəni proseslərin sanki özündən, öz o məntiqindən doğacaqdır o məsələlər. İndiki halda görürük, hətta biz Rusiya ərazisini çatacaq, atılacaq raketlərə belə qərb icazə verilir. Nədən? Çünki bütün hallarda Ukrayna haqlı tərəfdə, haqlı da qalmalıdır, ədalətli olmalıdır. Yəni, bugün düzdür, Rusiya Ukraynanın şəhərlərini dağıdır. Ukrayna üçün bu günləri hələli prioritet Rusiyanın şəhərlərini dağıtmaq deyil, öz ərazisini qorumaqdır, öz ərazisində Rus ordusunu vurub çıxartmaqdır. Amma Rus ordusu da orada xoşu ilə çıxmayacaq, o dağılacaqdır, əziləcəkdir, vurulacaqdır. İndi görürük ki, bu göndərilən silahlar artıq kifayət qədər ordulara itki verir.
Amma bu silahlar getdikcə çoxalacaq, getdikcə daha uzaq mənzilli silahlarla əvəzlənəcək. Və bu prosesdə Rusiyanın belə deyək də birdən-birə yəni rusvasi şəkildə Rusiyanın uduzmasını istəmirlər. Rusiya tədricən rusvasi şəkildə uduzmalıdır. Rusiya tədricən yavaş-yavaş, yəni sanki psixoloji olaraq hazırlaşa-hazırlaşa zəifləməlidir və yəqin ki bir gün elə darmadağın da olacaq. Amma bunun üçün zaman lazım. Hər şey sanki zamanın içində qablaşdırılıb, zamana kodlaşıb. Və Qərbin də dəstəyi, köməyi, o tədrici köməyi, məsələn, tədrici Rusiyanın məğlubiyyətinə hesablanıb. Həm də əlbəttə ola bilsin, sərt məğlubiyyət Rusiyanın daha sərt, adekvat addımlara sövq edirlər. Və bu da olmasın, yəni nüvə silahını falan da hər zaman o hallandırır. Yəni bu da olmasın deyə Rusiyaya bir zaman içində məğlubiyyət lazımdır. Yəni o baxımdan mən düşünürəm ki, güney üzərinə, güney Qafqaz istiqamətində Rusiyanın o edəcəyi, yəni o şansı itirdi, Amma təbii ki, Rusiya biraz o belə deyək də bespridel ölkədir. Yəni sistemsiz, nizamsızdır o. Hər halda yenə də güney Qafqazda, Gürcüstanda da, Ermənistanda, Azərbaycanda da daim gərginlik, eskalasiya yaradır. Xəzər ətrafında, ümumiyyətlə Xəzər bölgəsində bir formada öz hegemonluğunu qorumağa çalışır. Amma onu bilək ki, yəni Ukraynanı da məğlubiyyət, Ukraynanı itirmək, bəlkə də ondan da daha artıq Güney Qafqazı itirmək Rusiyanın imperiya mahiyyətini aradan qaldırır. Yəni Güney Qafqazın və Ukraynanın itirilməsində Rusiyanın o imperiya varlığı, o belə deyək də parametrləri bitir. Ona görə də təbii ki, o bu regiona da həssas bir bölgə kimi baxır. Yəni Rusiyanın daim burada münaqişə yaradacağı ehtimalı var. Amma artıq Ukraynada daha ciddi bir münaqişə ocağına qatıldığı üçün o ikinci bir cəbhəni açmağa bugün onun cəsarəti və gücü çatmaz. Ona risk eləməz. Çox sağ olun, Əmin bəy. Çox maraqlıdır ki, Ukraynanı bitirsin. Amma mənə gəlir ki, Ukrayna da özü bitəcək. Çox sağ olun, Əmin bəy. Maraqlı məlumatlara görə minnətdaram. İnşallah yenə də görüşərik. Sağ olun. Təşəkkür edirəm, Səbur bəy. Uğurlar olsun. Bəli, Demokratik Dəyişim Partiyasının sədri, siyasətçi Əli Mustafa idi.